Madəl çəkiliş eləməsən. Qardaş, o da bax qəza vəziyyət yaradıblar. Qəza vəziyyət yaradıb getdilər. Keçən il sosial şəbəkədə yol polisi ilə bağlı video yayan jurnalist Temur Kərimov Mərdanoğlu barəsində cinayət işi açılıb. Kanal 13 Qafqaz İnfoya istinadən xəbər verir ki, Temur Kərimov Cinayət Məcəlləsinin 147.2 ağır və ya xüsusilə ağır cinayətdə ittiham etməklə böhtan atma maddəsi ilə ittiham edilir. Artıq cinayət işi baxılması üçün Nəsimi rayon məhkəməsinə göndərilib. Qeyd edək ki, ötən ilin avqustunda sosial şəbəkədə Temur Kərimov tərəfindən yol polisi ilə bağlı video yayılmışdı. Sürücü deyə edirdi ki, yol polisi qayda pozur, hətta onun çəkiliş apardığını görüb oradan uzaqlaşarkən inspektor qəza şəraiti yaradıb. Bu hansı qaydada yazılıb Azərbaycan Respublikası? Madəl çəkiliş eləməsən. Qardaş, o da bax qəza vəziyyət yaradıblar. Qəza vəziyyət yaradıb getdilər. Jurnalist Temur Kərimov isə ona cinayət işinin açılmasından xəbərsiz olduğunu deyir. Onun sözlərinə görə cinayət işinin açılmasına səbəb heç də sözü gedən video deyil. Səhiyyə Nazirliyi qarşısında keçirdiyi aksiyadır. Mən bir xəbər oxudum, yəni indi mənə gəldi o informasiya çatdı ki, Bakı şəhər yol polis idarəsi mənə qarşı 147.2-ci maddə ilə, yəni böhtan atma və xüsusi ağır vəziyyətdə böhtan atma maddəsi ilə cinayət işi açıb və Nəsimi rayon məhkəməsinə göndərildi. Məhkəməyə göndərilmə məsələsindən nə də mənə heç bir yerdən belə bir informasiya daxil olmayıbdır. 8 ay bundan öncə, avqust ayında, təxminən 8 aydan hələ biraz da çox. Deməli, mən yol polisini çəkmişdim və onu Facebook səhifəsində paylaşmışdım. Hadisə də belə idi ki, mən sol tərəfə dönmüşdüm, qoşa zapravka tərəfə. Dönəndə yol polisi məni saxladı. Mən elə bildim ki, orada maşın həqiqətən görmüyübdür. Sonradan getdik yol polisinə. Yol polisində bu məsələ aydınlaşdırdı ki, bəli, qabaqdan maşın gəlibdir, amma mən ona o qədər təhlükə yaratmamışam. Və qayda məni saxlayıb, o da onu çəkməkdə məqsəd nə oldu? Ona görə oldu ki, mən yol polisinə dəfələrlə müraciət elədim ki, mənə o görüntüləri göstər, görün, mən hansı qaydanı pozmuşam. Bu da göstərməyəndən sonra mən başladım həmən yol polislərini videoya çəkməyə. Və həmən yerdə də həqiqətən də yol polisi maşını sürüb gedərkən qəza vəziyyəti yaratdı. Yanına keçən maşın az qalmışdı bura. Və bunu çəkib verdim. Verəndən sonra Vaqif Əsədov mənə zəhv vurdu. Getdim yol polisinə, Bakı şəhər yol polisinə, görüşdük orada. Mümkün qədər söhbətlər elədik. Hətta o iki əməkdaş ki var idi çəkdiyim. Onlar da gəlmişdi ora. Onlarla da əl sıxışdıq. Yəni məsələ aydınlaşdı. Aydınlaşandan sonra mən bir dənə video çəkdim, efirə verdim ki, mənim həqiqətən yanlışlığım olubdur bu məsələdə. Vaqif müəllimə də mən söhbət edəndə mən demişdim ki, əgər mənə sübut göstərin, mən əgər qayda pozmuşamsa, kişi oğlu kimi mən həmin cərməni ödəməyə və nə lazımdırsa eləməyə hazıram. Və cərməni ödədim, hətta bir video da çəkdim, yaydım. Görünür ki, kimlərinsə mənim fəaliyyətimi artıq narahat eləməyə başlayıbdı və 10 ay bundan qabaq olan bir məsələni qaynadıb çıxardıblar ortaya və nəsə eləmək istəyirlər. Yəqin ki, çox güman ki, mən elə hesab edirəm ki, son baş verənlər, yəni Səhiyyə Nazirliyinin qabağındakı aksiya zamanı orada öz haqqımı tələb eləməyim, səhiyyənin yaratmaz vəziyyətdə olduğunu bildirməyim, kimlərisə hansısa bir hərəkətə gətirib və onlar eşəliyib, hansısa bir defekt bir yer tapmaq istəyiblər və onu tapıb mənə qarşı istifadə edirlər. Verənlərlə bağlı onu deyə bilərəm ki, mənim artıq həbsimə hazırlıq gedir. Bu həbs siyasi sifarişdir. Yuxarı dairələrdən planlaşdırılıbdır. Mənim bu fəaliyyətim həbsdən nəticələnərsə, mən bunu siyasi bir hakimiyyətin iradəsi kimi qəbul edirəm və mənə qarşı atılan belə deyək, oyun kimi qələmə verirəm ki, bu üzərindən 10 ay keçəndən sonra bunlar çıxardıb mənə hansısa cinayət işi açırlar. Və nəzərə alsaq ki, mənim anam xəstədir, onkoloji xəstədir, özümdə də müəyyən xəstəlik problemləri var və hal-hazırda həmin xəstəlik problemlərlə mübarizə aparıram. Belə deyək, anamda da qan xərçəngidir, bunu ölkə ictimaiyyət də bilir, hər kəs də bilir, çevrə də bilir. Məncə bu absurd bir şeydir. Və yol polisinə də mən yol polisindən də belə deyək, elə Vaqif müəllimin özünə də müraciət edirəm ki, Vaqif müəllim belə oyunlara getmək lazım deyil. Çünki biz danışdıq, kişi kimi söhbət elədik və bu söhbətin əsasında da bu məsələ nöqtə qoyuldu.